Salam, Xəbərmi YouTube kanalının daimi izləyiciləri. Hər birinizi salamlayıram. Kanala abunə olub, videoları bəyənməyi unutmayın. Xalq artisti Mehriban Zəki dələduzluqla üzləşib. Ajansız xəbər verir ki, bununla bağlı aktrisa özü məlumat yayıb. Bildirib ki, Kapital Bank əməkdaşı ilə ona zəng edib kart məlumatlarını istəyiblər. Bunu qalmaqal üçün yox, Kapital Bank müştərilərinin məlumatlı olması üçün paylaşıram. Yaşlı, pensiya alan insanlar məlumatsızdırlar. Bankın əməkdaşı adı ilə mənə zəng ediblər. Mən onlara heç bir kart kodu vermədim. Bu nömrələrdən gələn zəngə qarşı diqqətli olun. Həmin bank əməkdaşlarına zəng etdim və nömrələri yönləndirdim. Bildirdilər ki, onlar müştəriyə heç vaxt WhatsAppda zəng etmirlər. Süni intellektlə dəyişilmiş səs idi. Başa düşdüm ki, dələduzluqdur.